Süzüme. Gelin bu tarafa, bu tarafa. Bana dur. Bu tarafa, şükür, bana bu tarafa dur. Biraz bu tarafa, böyle arkaya taraf durun. Atılır da. Düşmenin kaydası da atmak. 5'ten 6'dan sonra kendi divan tutur. Mezdem kendine tutacak. Bizim kendine mezdem kendine. Divan tutur. Bir həftədir gücdür ateş. İntensif. Gecə gündüz imkan vermirlər qardaş. Bu səpəliyirlər bacım elə bil belə un tökülür başına. Bax bu fason. Ələkdən un tökülür. Nişan da alırlar. Atılan bax o yüksəklərdə tökülən güllələr bax o da. Bax o da mənim evimdir. Oraya çıxmağa da qorxuldu. Xoşun gəlir gedək baxmağa da. O postlar da bu. Rahat görürlər. Ha, o deyib orada sərbəst çıxıyor. Bax həmən 150-dən atırlar. Bütün kəndin hər toçkasına da görür. Bana diyen uşağı diyor ki git. Benim yuvam var, benim bürüğüm var buradadır. Ben haraya yetmeliyim? Kim deyir size? Nanamdır. Hamısı gelen hamısı diyor çık git. Ben bu uşağı da aparayım kimin öyleydi? Kim ben öyle koyayım? Gelen dövlət işçisi yoksa sıravi insandı? O devlet işçisi hamısı. Diyor çık git. Uşaq, balaca uşaq, köpək. Bu da benim paltarlarımda o da çöllər deyim, o çöllər deyim. Bize niye günahlamıyor? Azerbaycan niye kırıyor? Niye yorgan döşeğe yığmışsınız? Aparıyor, köküyor. Aşağı köpeler aparıyor. Çaçılar ama. İndi köçürsünüz. He. Elif'in oğullar bildirin buraya nümayende yollasın. Bizi kırıyorlar mesela. Zaten kocalığın gününe döndürecek. Bizim bak bunu ben har yaparım. Bana böyle götü diyor uşağı da apar git. Ben bu uşağı har yaparım. Kim kapsın aparayım? Kim beni konağıyla? Rayon rəhbərliyindən pastayanlı burada adam olsun, erməni datmasın. Onlar gələn atışma kəsir. Bir həftə atışma gedir, dünən gəlir. Burada rayondan gələn olanda atışma olmur. Elə ki, buradan çıxıb gedəndən sonra başlayırlar. Bunda haqq hesab başa düşürlər. Kendi başına... Bizim torpaqlar abalı 99'da işğal olundu. Bu ne 91'di, ne 92, ne 99'da bizim bak torpaqlar işğal olundu. Bizim post olup bu tepede bak o mümkünse götürün. O yüksek dağların hepsi bizim olur. Bizim qoşun qabağa getməz. Şəxsən mənim özüm dəfələrlə əcrəd olmuşam. Dəfələrlə demişik, qoşunu qabağa aparmadılar. Yox, biz qoşun rəlinə aparaq, biz əmr verməyibdilər. 99'da yanvarın 27'siydim, 24'üydüm. Ermənilər gəldi, bizim yüksəkləri tutdu. Bir-iki nəfərimiz də minə düşdü. Ondan bu kənd qaldıq pis bir vəziyyətdə. Bulaqlarımız, çənək sahələrimiz, meşələrimiz hamısı qaldı ermənin işğalının altında. Elə bir çətin vəziyyətdə yaşayırıq ki, bizdən tapmasaq ki, bir stəkan su tapmazsa burada. Elə bir vəziyyətdə yaşayırıq. Suyu hardan getirirsiniz? Suyu valla bak burada bulaktan getiririk. Oradan su götürmək təhlükəlidir. Bunlar belə təhlükəli tuturlar, qaşından bura görünmür. Bəs necə eləyirsiniz bu atıb eləyəndə? Qorxa-qorxa ne var? Suyu erməninin gölündən gəlir o da bir minnətlə. 7 yerdə toçkası var. Su bırakılaşan yer 3'e yer. 1. İkisi de qardadır. 3'e yerdən də suyumuz Bu kadar ekmek, bu başına. Bu kadar əhaliyyə. Bütün görüb görəcəyimiz odur. Yeri gələndə bax o erməninin axar suyundan da qaynadıb içerik. Ben ağayla. Kulağımız berbat halda. Yaxşı baxmırlar. Hamısı da gəlir. Boşu müttərdir. Verirlər buradan da dala qayıdır. Arası heç 50 metrədir. Özümüzdə yaşayıq. Biz Allah'a qalıb bizim için. Könlüdünə yaşayıq. Bize ehtiyat yol lazım. Ehtiyat yol çekmişler bu taraftan Ermeni güçlerini işgal eyledi. Kaldı Ermeni nezaret altında işlemiyor. Bize bir ehtiyat yol yok. Bir yaramız olan da farklı bir yana çıkardı. Vəziyyətimiz çox çətindir. Gündəlik yatırlar, gecə, günüz. İri çapılılardan, nə bilim, mən onların tanımıram, nə silahdır, nədir. Gündəlik yatırlar, imkan vermirlər. Məsələ odur, bizə kömək lazımdır, ordumuz yaxşı yerindədir, nizamdır. Biz bir kömək lazımdır. Ne kömək lazımdır sizə? Nə bilim, birdən baskınzad olar, ordu biraz çox olsa yaxşıdır. Allah rəhmət eləsin Üzeyir bəyə. O çox gözəl əsər yazmış məktubadır. Olmasın bu olsun, elə bir bunun başçılığı da yaxşıdır. Sonra da Qoçaskər məktubada dedi, yaxşı ki, evin yıxsın. Məktubada Qoçaskərə dedi, evin yıxsın. Gətirəndə baxmadım, gəlir çəkdim, dişidim. Mən o
rəhbərlərdən arzu edirəm ki, vəzifəyə qoyduğuna baxsın ki, bu xalqı arxasınca aparmağa qədirdir.